Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalanda mərkəzdə ev axtarırsa parkın yanında. Gəlin bu mənzili götürün. 45 kvadrat metrdir sahəsi. Qiyməti də start qiyməti 89 mindir. Yəni real alıcıya endirim olacaq. Endirimə görə narahat olmayın. Yəni ki, satışa çıxan qiymətini sizə dedim. Əlaqə nömrəmiz profildədir. Bildiyiniz kimi həmişə deyirəm. Zəng eləyin, qiymətə görə narahat olmayın. Qonaq otağıdır bura. İki otağa düzəlibdir mənzilimiz. Bura Bura mənzilimin girişidir. Mənzilimizin girişidir. Çöl qapısına kimi gördüyünüz kimi dəyişilən. Bax belə bir xol hissəsi var. Bura yataq otağıdır. Tam şəkildə hamısını obzor göstərirəm ki, yəni ki, məlumatınız olsun. Pərdədir, lüstrdə hər bir iki otaqda vurulub. Kondisioner üçün tok da qoyulubdur burada gördüyünüz kimi. Bura belə deyək də mətbəx dolu, bura eləyiblər. Yataq otağı kvadratura balacadır deyən. Yəni belə bir bölgə eləyiblər, amma qəşəngdir. Bura sanitar qovşağıdır. Aksesuarlar da hamısında quraşılıb. Gözü güzgüdür, duş kabindir, duşevoydur, unitaz, vse na месте, necə deyərlər, yerindədir. Keçək qonaq otağını da göstərim sizə. Hə, qonaq otağını bir də göstərək. Qonaq otağını elə başlamışıq təqdimata. Və burada belə bir balkonunda mətbəx düzəldiblər. Görürsüz, plastik pəncərlə də ayırıblar ki, yəni gələcəkdə yemək bişirəndə iyi qonaq otağına keçməsin. Bax belə bir balkonu var. Balkonu belə mətbəx. Amma genişdir, normaldır. Yəni kvadratına görə 45 kvadratdır. Qiymət də dediyim kimi start qiymətdir. 16 mərtəbəli binanın da 15-ci mərtəbəsindədir. İki sürətli lifti var. Binanın özünün qəşəng bir stoyankası var, geniş gördüyünüz kimi. Parkın da yanındadır. Abşeron City kompleksində ev axtarırsınızsa, elit komplekslərdən biridir Xırdalanda. Gəlin, baxın. Əlaqə nömrəmiz profildədir. Gəlməmişdən qabaqda zəng eləyin. Kim alsa Allah xeyrin versin. Hər kəsin evi olsun. Hələlik bu qədər. Sağ olun.